Birleşmiş Ərəb Əmirliklerinin Dubai şəhərində keçirilən ATM 2021 Beynəlxalq Turizm sərgisində Şuşa şəhərinin turizm potensialı təbliğ olunub. Təşkil olunan beynəlxalq sərgidə Azərbaycan 100 kvadrat metrlik sahəni əhatə edən milli stendlə təmsil olunub. Biz Azərbaycanı il yarımdan sonra pandemiya müddətində Dubai'da keçirilən ilk səyahət sərgisi olan ATM 2021 Arabian Travel Market 2021'de təmsil etməkdən məmnunuq. Hər birimiz burada olmaqdan şadıq. Bu bizim üçün bir başlanğıcdır. Sərgiyə tərəfdaşlarımızın böyük marağı var. Burada Azərbaycan Hava Yolları və Heydər Əliyev adına Beynəlxalq Havalimanı daxil olmaqla 9 tərəfdaşımız iştirak edir. Əhvalımız çox yüksəkdir. Tezliklə turistləri Azərbaycanda salamlamaqdan məmnun olarıq. Sərgidə ilk dəfə olaraq işğaldan azad edilən Qarabağ regionu və xüsusilə Şuşa şəhəri yeni turizm destinasiyası kimi iştirakçılara təqdim edilib. Şuşa şəhərinin böyük turizm sərgisi olan Ərəb Səyahət Bazarında biz ilk dəfə olaraq Qarabağı bir turizm destinasiyası kimi təqdim edirik və öz tərəfdaşlarımızla birlikdə Qarabağ haqqında məlumatlığı artırırıq. Gördüyümüz qədər destinasiyamıza və ölkəmizə həddən artıq böyük maraq var turistlər tərəfindən və biz tezliklə onları Azərbaycanda qarşılamağı ümid edirik. Qeyd edək ki, mayın 19-una dək davam edəcək sərgiyə dünyanın müxtəlif ölkələrindən ümumilikdə 39 minə yaxın ziyarətçi, 2500-dən çox sərgi iştirakçısı qatılıb.